Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi qazi və şəhid ailələri üçün yaradılan kiçik təsərrüfatlarla əyani tanışlıq üçün mediator təşkil edib. Xaçmaz və Quba rayonlarına təşkil olunan mediator zamanı jurnalistlərə 44 günlük vətən müharibəsi şəhidlərinin, ailə üzvlərinin eləcə də qazilərimizin sosial dəstəklə təminatı tədbirləri barədə məlumat verilib. Media nümayəndələri əvvəlcə Qaradağın Buduq kəndində şəhid Elməddin Alxasovun ailəsində olublar. Şəhidin ailəsi post-müharibə dövründə özünə məşğulluq proqramına cəlb olunub. İri buynuzlu heyvanlarla təmin edilib. Hə, inəkləri özləri verdilər də, seçdi, iki dənə inək verdi. İkisi də yaxşıdır, ikisi də südü də yaxşıdır, malalar da yaxşıdır. Onunla axır dolanırıq. Rayonun Müşkür kəndində Qazi Abdullah Musayevin ailəsi də özünə məşğulluq proqramı çərçivəsində 21 xırda buynuzlu heyvanla təmin olunub. Təklif olundu ki, nə götürürsünüz? Biz də qoyun məsləhət bildik, artırmaq üçün götürdük. Daha sonra tur iştirakçıları Qubanın Hacı Hüseynli kəndinə yollanıb. Qazi Nicat Qubatovun ailəsi üçün kiçik biznes sahəsi yaradılıb. Havadanlığını təqdim elədilər. Biz onu getirip Hacı Hüseyin'in kentinde uğraştırıp aile bütçemize müəyyən qədər köməkli deyir. Mediatur zamanı jurnalistlerin dikkatine çatdırılıb ki, artık 23 mindən çox şəxsi əhatə edən bu tədbirlər çərçivəsində şəhid ailəsi üzvləri və qazilərin məşğulluq məsələlərinin həlli işləri sürətlə aparılır. Bu yaxınlarda Dövlət Məşğulluq Agentliyi tərəfindən məşğulluq marafonuna start verildi, bilirsiniz. Bu marafonun da əsas məqsədi şəhid ailəsi üzvləri və xüsusilə də qazilərimizin işlə təmin olunmasıdır. Elə fürsətdən istifadə edərək biz işə götürənləri də qəhrəmanlarımızın məşğulluq təmin olunması işində bizimlə birgə onlara dəstək olmağa çağırırıq. Qeyd edək ki, Quba və Xaçmaz rayonları üzrə son bir ildə həssas əhali qruplarına aid 610 nəfər özünə məşğulluq proqramının dəstəyi ilə aktivlərlə təmin olunaraq kiçik ailə təsərrüfatlarını yaradıb. Emin Vaqifoğlu, Əli Hacıyev, Nərgiz Elmanqızı, Space Xəbər, Xaçmaz, Quba.